Depresiya əleyhinə dərmanlar intihara sövq edir. Son araşdırmaların ilginc nəticələri. Depresiya əleyhinə olan preparatların insan psixologiyasına mənfi təsir etməsi məlum məsələdir. Amma Yeni Zelandiyada universitetlərin birində aparılan son tədqiqatlar bu həblərin dəhşətli fəsadlarını üzə çıxarıb. Medisina az xəbər verir ki, antidepresiya həblərinin mədə bulantısı, kökəlmə kimi təsirlərinin olması təsdiqlənib. Məlum olub ki, əksəriyyətin görməzdən gəldiyi bu simptomlar həm də cinsi zəifliyə səbəb olur. Antidepresiya preparatlarının yan təsirləri bildiyimizdən daha çoxdur. Universitetin internet saytında yayımlanan məqalədə intiharların kökündə dayanan amillərdən birinin məhz bu həblər olduğu açıqlanıb. Bildirilib ki, antidepresiya preparatları qəbul edənlərin beyinlərində intihar düşüncəsi peyda olur. Digər tərəfdən də psixoloji gərginliyi azalmaq əvəzinə tam əksi müşahidə olunur. Hiss və həyəcan duyğuları soyuqlaşır, mənəvi böhran başlayır. Sözü gedən tədqiqata qədər antidepresiya dərmanları istifadə edən 18-25 yaş arasında olan gənclərdə 20 mənfi təsirin olduğu iddia olunurdu. Amma son açıqlamalardan sonra məlum olub ki, bu mənfi təsirlər daha böyükdür. Depresiyanı azaldır, amma intihar düşüncəsini artırır. Tədqiqatçılar iştirakçıların 82%-ində depresiyanın azalmasını müşahidə ediblər. Lakin qalanlarında intihar meylinin güclənməsi qeydə alınıb. 62% adamlarda isə duyğu və hisslərin azaldığı, o cümlədən cinsi zəifliyin yarandığı bildirilib. 42%-ində özüm kimi hiss etmirəm. 39%-ində başqalarının dediklərini vecuma almıram kimi cavablar verilib. Respondentlərin 55%-i isə preparatlardan azad olmaq istəyindən məhrum olduğunu bildirib. Araşdırma komandasının əməkdaşlarının son rəyi isə belə olub. İştirakçıların 13-dən çoxunda bu preparatlardan sonra intihar meyilləri yüksəlib. Əldə olunan qənaət ürəkaçan olmasa da, illərlə aparılan araşdırmaların nəticəsidir. Qeyd edək ki, Amerika və Avropa həkimləri hələ 2003-cü ildə həyəcan təbili çalaraq bildirirdilər ki, 18 yaşına qədər olan gənclər antidepresiya preparatlarından istifadə etdikdən sonra intihara meyilli olurlar. 2005-ci ilin fevral ayında artıq 18 yaşından aşağı gənclər belə preparatları alarkən xəbərdar olunmağa başladı. 2007-ci ildən etibarən isə belə bir xəbərdarlıq 18-24 yaş arası gənclərə şamil edilməyə başladı.